Azərbaycanda son illərə aparılan islahatlar, o cümlədən energetika sahəsində gözəl investisiya iqlimi, ölkəmizin uğurlu inkişafı, ölkəmizdə mövcud olan sabitlik, əminamanlıq, təhlükəsizlik, bütün bu amillər təbii ki, hər bir investor üçün önəmli rol oynayır. Bir də ki, Azərbaycanda xarici investisiyaların qorunması da ən yüksək səviyyədədir. Və xarici investorlar yaxşı bilirlər ki, bizim sözümüz imzamız qədər qiymətlidir və dəyərlidir. Və bu möhtəşəm Gülüstan sarayında 1994-cü ildə imzalanmış əsri müqaviləsi artıq uzun illərdir ki, icra edilir və o müqavilədə bir söz, hətta bir virgül belə də dəyişdirilmir. Və bütün digər müqavilələrə, xarici böyük şirkətlərlə imzalanmış müqavilələrə bizim münasibətimiz buna bənzərdir və ona görə Azərbaycana 10 milyardlarla dollar həcmində xarici sərmayə qoyulub və bu sərmayə qoyuluşu davam edir.